Salam. Bugün ben size cemli peçenyeler hazırlayacağım. Bunun için bize lazım olacak 250 gram tereyağı, bir armudlu stəkanı qatı, bir armudlu stəkanı qənd tuzu, bir yumurta. Bunları karıştırıram. Bunları karıştırdım. İndi isə üzərindən bir çay qaşığı qabartma tozu, bir paçka vanil və aparan qədər un, hardasa 3-4 stəkan qədər un gedəcək. Aparan qədər un əlavə eləyib yumuşaq xəmir yoğururam. İndi isə bu alınan xəmirdən belə kündələr eləyəcəm. Baxın, belə bir boyda kündələr edəcəm. Məndə bu xəmirdən 37 dənə kündə alındı. İndi isə belə kartuşka kesən alət məncə hamının evində olar. Bunun üzərinə bir dənə belə kündəni qoyuruq, yayırıq əllə. Belə tam basa-basa yayırıq. Sonra isə bir tərəfinə belə cem qoyuram. Belə bir qaşıq tam dolu olmamalıdır. Çünki cem sonra çıxır qıraqlardan. Belə qoyuram. Sonra isə hər iki tərəfdən xəmiri yığıram. Və çıxardıram. Gördüğünüz kimi baxın belə formalar alınır. Belə indi bütün xəmiri belə formalar eləyəcəm. İndi isə bu hazırlanan peçenyeleri 180 derecede kızdırılmış sobada üzeri azca kızarana kimi pişireceğim. Ve belə peçenyelerimiz artık hazırdır. Onların içerisi böyle pişib, çok yumuşak alınır. İçerisinde cem var. Altı biraz belə kızarmalıdır ama üstü ağ qalmalıdır. Ve üzerine şeker pudrası səpdim. Siz de hazırlayın. Nuş olsun size de. Kanalımıza abone olmağı ve like koymağı unutmayın. Çok sağ olun.